Gələn ilin yanvarında Dövlət Statistika Komitəsindən 2017-ci il üçün ölkə üzrə orta aylıq əmək haqqının artım sürəti barədə məlumat alınacaq. Pensiyaların bütöv məbləği buna uyğun olaraq indeksləşdiriləcək. 2018-ci ilin dövlət büdcəsində Sosial Müdafiə Fonduna ayrılan vəsait təqribən 3,6 milyard manat həcmindədir. Ümumilikdə isə dövlət büdcəsinin tərkibində sosial sahəyə ayrılan vəsait 3 hissəyə bölünür. Sosial müdafiə sahəsində vəsaitlərin bir qismi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Sosial Müdafiə Fondunun öz büdcəsindən maliyyələşdiriləcək. İşsizlikdən sığorta fondunun büdcəsi isə gələn il üçün 90 milyon manat nəzərdə tutulub. Dövlət büdcəsindən sosial müdafiəyə ayrılan vəsaitlər var. Orada həm Dövlət Sosial Müdafiə Fonduna transfer şəklində ayrılan məbləğ var. Həm Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ayrılan məbləğlər var. Müxtəlif sosial müavinətlərin ünvanlı sosial yardımın sayın maliyyələşdirilməsi üçün. Bundan başqa məcburi köçürmə və qaçqınlar işləri dövlət komitəsinə o məsələlər üçün ayrılan vəsait var. Ailə, qadın, uşaq problemləri dövlət komitəsinə o məsələlər üçün ayrılan vəsait var və s. Sosial müdafiə sahəsində ayrılan vəsaitlər orada öz əksini tapır. Bunlar hamısı gələn il nəzarət olunan bütün tədbirlərin, yəni Cənab Prezident tərəfindən müəyyən edilən bütün tədbirlərin həyata keçirilməsi üçün kifayət edəcək qədər vəsaitlərdir. Pensiya haqqında qanuna edilən yeni dəyişikliklər isə bu ilin iyulundan qüvvədədir. Yeni dəyişikliklərə görə artıq pensiyaların baza hissəsi ləğv edilib, bütöv sığorta pensiya sistemi yaradılıb. Bundan sonra pensiyaların indeksləşdirilməsi, artırılması bütün məbləğə aid ediləcək. Belə ki, hər yeni ilin əvvəlində yola salınan il üçün ölkədə orta aylıq əmək haqqının artım səviyyəsinə uyğun olaraq pensiyaların sığorta məbləğinin, yəni bütün məbləğinin indeksləşdirilməsi olacaq. Beləliklə, gələn ilin yanvar ayında Dövlət Statistika Komitəsindən 2017-ci il üçün ölkə üzrə orta aylıq əmək haqqının artım sürəti barədə məlumat alınacaq, pensiyaların bütöv məbləği buna uyğun indeksləşdiriləcək. Əlirzayev, Tural Qurbanov, Tural Məmmədov, Xəbərlər. Bakıda qız uşaqlarına diqqətin artırılması məqsədi ilə foto sərgi açılıb. Sərgi Avropa İttifaqının maliyyə dəstəyi ilə BMT-nin Əhali Fondu, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin birgə həyata keçirdiyi layihə çərçivəsində təşkil edilib. Nümayiş olunan əsərlərdə əsasən ata-övlad münasibətlərinin formalaşması qız uşaqlarına verilən dəyər əksini tapıb. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Kestutis Yankauskas 11 oktyabr tarixinin BMT Baş Assambleyasının qərarı ilə Beynəlxalq Qızlar Günü elan edildiyini deyib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov isə bildirib ki, Azərbaycanda gender bərabərliyinin təmin olunması istiqamətində fəal dövlət siyasəti aparılır, əmək bazarında qadınların rolu getdikcə artır.